Azərbaycan vətəndaşlarının müddətli həqiqi hərbi xidmətə çağırılması ilə bağlı ölkə başçısının imzaladığı müvafiq sərəncama əsasən Salyan rayonunda gənclərin həqiqi hərbi xidmətə yola salma mərasimi keçirilib. Tədbirdən əvvəl səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Salyan rayon şöbəsinin əməkdaşları və gənc çağırışçılar Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib önünə gül dəstələri düzüblər. Daha sonra rayon icra hakimiyyəti başçısının valideynlərin və gənc çağırışçıların iştirak etdikləri mərasimdə çıxış edənlər gənc çağırışçılara uğurlu yol diləyərək vətənin müdafiəsində ləyaqətlə dayanmağı, sağ-salamat doğma ocaqlarına qayıtmağı arzulayıblar. Övladlarını hərbi xidmətdə yola salan valideynlər də bununla qürur duyduqlarını dilə gətiriblər. Hərbi xidmətə yola düşən gənc çağırışçılar vətənə layiqli bir övlad kimi xidmət edəcəklərini, işğal altında olan torpaqlarımızı Ali Baş Komandanın əmri ilə hər an azad edə biləcəklərini, Qarabağ torpaqlarında üç rəngli bayraqlarımızı dalğalandıracaqlarını bildiriblər. Çağırışçı gənclər icra hakimiyyəti tərəfindən hədiyyələr də verilib. Sonra onlar xidmət edəcəkləri hərbi hissələrə yola düşüblər. Thank you.